Hər kəs salam, kanalıma xoş gəldiniz. Bugün sizlərlə birlikdə vlog çəkirəm. Son zəngi vlogu çəkirəm və həqiqətən çox fərqli hisslər var içində. Adını dilə gətirə bilməyəcəyim. Yəni, təsəvvür edirsiniz, 11 qutarırıq. Yəni, təbii ki də, mənlə həm yaşı qalanlara təsdənim. Və inana bilmirəm ki, həqiqətən biz dünə vaxtı 11-i qutara bilərmişik. Hətta mənə elə gəldi ki, sanki dünən idi. Biz getdik birinci siniflərə, hamı toplaşır, yəni çox qəribə bir his var. Biz yəni, vaxtım azdı, indi nə eləyəcəm onları demək istəyirəm sizə. Demək, make-up eləyib, saçımı üzəldib, paltarımı, əyin başımı giyinib, normal bir halla artıq məktəbə getməliyəm. 8-10 dəqiqə keçir və mən heç nə eləməmişəm. Pihur olacam yolum bilə. Və bu saçlarımı təbii ki, açmalıyam. Bunda nə eləmişik və lap hər şeydən öncə üzümü yumalıyam. Daha sonra isə hazırlaşmalıyıq. Artıq bilmirəm, yəni inşallah yəni, yaxşı bir şeylər alındıra bilərəm. Çünki səhər 8-dən bizə deyib məktəbdə olun, yəni bunun üçün ekstra bir salondur, nədir, elə bir şey tapa bilmədim. Tapsam belə yatıb qalacaqdım, özümü tanıram, hətta indilərdə duram mən. Hə, nəsə, yəni ona görə uzatmayaq. Keçək makyajımıza. Bir də məni Instagram səhifəmdən izləyərək mənə daha çox dəstək ola bilərsiniz və o cümlədən Instagramda çox aktivəm, yəni həyatımın hər anını demək olar ki, paylaşıram və siz də bundan məmnunluq duyarsınız deyə başa düşürəm, yəni xoşuza gələr. Uzatmayaq, uzatmayaq deyirəm, amma uzadıram, böyük uzatmayacam. Nəysə, artıq başlayıq. İndi gəldik makyaja. Əvvəlcə tonalinlə başlayıram. Belə bir tonalindir. Belə bir tonalimiz də var, Fit Me-nin. Contour. Kaş sabitləyici. Kaş qıbrağı. Seçim eləyə bilmirəm rumyanalar arasında şu an. Amma yəqin ki, bunu seçəyəm, çünki parıltılıdır. Bunun parıltısı görəsəm, bunun bir dəqiqə var. Aa, yox, bunun da var imiş. Vay, qaldım. Daha bronzdur, daha açıqdır. Yerəyim altı yoxdur, bunu arxasından edirəm. Kremlərim, yəni arada qaldım. Demirəm, çünki mən də bunu seçəcəm, çünki daha belə işıltılı rənglər var içində. Amma yəni, bunları da belə də əzlərim. Amma kis də çıxası yoxdur, ebə yoxdur, birindən götürəcəyik. Bu şəkildə bir maskara, ən çətini budur. Çox keçən maskaradır, bu arada dəndən eləyirik. Üstünə bu maskara ilə dolduracam. Əsas qaldı dodaq. Belə bir konturum var, daha bu şəkildə. Onlar da var hal-hazırda əlimdə. Nə istifadə edəyim budur, bu da düşünürəm qeşim var. Bardovu da. Yaxşı qalınır deyə bunu siləcəm. Yəni, bundan istifadə edəcəm. Pomada. Yek pomadam yəni mənim. No make-up edəcəm dedikdən sonra ortama son görüntüm yəni. Və gloss. Vay, mükəmməl bir şey olmadı. İndi sən saçı, hər şeyi açıram. Çox
Görsenli. Şimdi bırak etçilik. O çok önemli. Görüntü niye? Yansıttım ki kameraya. Cherry cherry lady. Ben böyle bir darakla açıram. Çok güzeldi. Dehşet güzeldi. Görmelisiniz yani. Haberi. Bu şekilde giyimimi de göstereyim. Dehşet güzel oluyor. Mezun mektəbimiz də məktəbdədir. İndi tələsik qaçırıq məktəbə. Necə istədi Şad xanım? 11 paratamı yəni gözləyirdi bu gün. Çölün candan Azərbaycan Oh.